Salam əziz şagirdlər, xoş gördük hər birinizi. İkinci sinif riyaziyyat dərsi kitabının izahlarına davam edirik. Sonuncu dəfə biz səhifə 22-də qalmışdıq. 22-ci səhifənin izahları ilə tanış olacaq biz bu günləri. 22-ci səhifədə uşaqlar bizə bir qayda verilib. Gəlin qaydanı birlikdə oxuyaq. İki rəqəmli ədədi onluq və təkliklərə ayırıb, ədəd üçlüyündə təsvir etməklə də cəmi tapmaq olar. Bu zaman təkliklər və onluqlar ayrı-ayrı toplanır, sonra isə onları cəmi tapılır. Nə demək istəyir uşaqlar burada? Məsələn, misalımız budur. 45 üzə gəlsin 3. 45 üzərinə gəlir 3. Bunu təklik və onluq ədəd üçlüyündə təsvir etmək nə deməkdir, bilirsinizmi? Bu 45-i xırdalamaq lazımdır, parçalamaq lazımdır, belə deyək. Yəni, neçə təkliyi var, neçə onluq var, onu yazmaq lazımdır. 4 onluq var, 5 təklik, doğrudurmu? Üzərinə gələcək, bəs 3-də neçə təklik, neçə onluq var? 3-də elə 3-də təklik var. Onluğu var mı? Onluğu yoxdur. Deməli, onluğu yoxdursa yazmarıq, bərabərdir. İndi uşaqlar, birinci mərhələmiz onu parçalamaqdan ibarətdir. Məsələn, 45-i parçaladıq 4 onluq 5 təkliyə. Sonra ikinci nədirsə, ikinci toplananı da parçalamaq lazımdır. İkinci toplanımız, yəni ədədimizdə 3 elə təklikdən ibarət idi. İndi deyir ki, sonra təklikləri bir topla, onluqları bir topla, sonra isə onların ikisində topla, yekun cavab al. 4 onluğun üzərinə gələrik, uşaqlar, 4 onluğun üzərinə gələrik. Burada onluq varsa onu. Burada onluq var mı? Yoxdur. Deməli, sıfırdır da bunun onluğu. Doğrudurmu? İkinci mörtərzəmizin onluğu sıfırdır. Ona görə 4-ün üzərinə sıfır gələrik, edər 4. Elə bu edər 4 onluq. 4 onluq. Təkliklər də toplayaq. Buradakı təklik 5-dir, buradakı təklik 3-dür. 5-in üzərinə 3 gələndə nə qədər eləyər? 8 təklik. Təklikləri də topladıq. İndi 4 onluq nə qədər eləyər uşaqlar? 4-ü vururuq ona edər 40. 4 onluq nə deməkdir? Yəni 40 deməkdir. Üzərinə gəlirik. 8 təklik nə deməkdir? Elə 8. Yəni 8-ə gəlirik. Edər 48. Yəni 45-in üzərinə 3 gəlmək üçün onu bu üsulla da hesablamaq olar. Həmin ədədi parçalayarıq. Neçə təklik, neçə onluq var ona? Sonra isə onluqları bir toplayarıq. Baxın, onluqları bir toplayıb, təklikləri bir toplayıb, sonra təkliklə onluğu da cəmini bir toplayıb eləyib 48. Yəni bu üsulu bizə izah etməyə çalışır bu misalda. Aydındırmı? İndi biz bu üsulu yadda saxlayaq. Çünki bu üsulda bizə 5-ci tapşırıqda deyir ki, verilmiş misalları bu üsulla hesabla. İndi gəlin hesablayaq. Birinci misalımız nədir? 34 üzərinə 5 gəlib. Doğrudurmu? 34 üzərinə gəlib 5. 34-ü parçalamaq lazımdır. Neçə onluq, neçə təklik var? 3 onluq var. 4 təklik var. Doğrudurmu? 4 təklik var. Üzərinə gəlib 5-də neçə onluq, neçə təklik var? 0 onluqdur. Yazırıq 0 onluq. Lap sizə aydın olsun deyə 0 onluq yazaq. 5 təklik. Təkliyimiz də 5-dir. Amma onluğumuz 0-dır. Yəni yoxdur. Heç nə uşaqlar. Onluqla onluğu təkliklə təklik toplayarıq. 3 onluğun üzərinə gələrik 0 onluğu. Edər 3 onluq elə. 4 təkliyin üzərində 5 təklik gələndə 9 təklik edər. Doğrudurmu? Deməli, bu nə qədər eləyir indi? Yekun olaraq 3 onluğumuz edər 30. 9 təklikimiz də edər elə 9. Cavab da neçə, o da, neçə edər uşaqlar? 39. 34-ün üzərinə 5 gələndə demək 39 edər. Aydındır mı? Baxın, bu bizim 5-ci tapşırıqımızdır. Sonra gələk 76-ın üzərinə 2-ni bu üsulla hesablayaq. 76 üzərinə gələk 2-ni. Bərabərdir. 76-da neçə təklik onluq var? Ona baxaq. 7 onluq var. 2 təklik var. Üzərinə gələrik. 2-də neçə onluq, neçə təkliyi var? 0 onluq var. 0 onluq. 0 onluq var. 2 təkliyi var. Təklikləri bir toplayarıq, onluqları bir toplayarıq. 7 onluq üzərinə 0 onluq gələndə edər 7 onluq elə. 2 təkliyin üzərinə 2 təklik gələndə edər 4 təklik. Doğrudurmu uşaqlar? 2 təkliyin üzərinə, üzr istəyirəm, 2 təklik deyil uşaqlar, burada 6 təklikdir. Bunu niyə 2 yazmışam? 6 təkliyin üzərinə 2 təklik də gələndə edər 8 təklik. Doğrudurmu? Deməli uşaqlar,
7 onluğumuz eder 70, üzerine 8 gelerek eder 78. Bu da bizim bu üsulumuz. 80'ci üzerine 3 gelerek, onu da eyni üsulunu hesablayalım. 83 üzerine gelerek 3'ü. 80'ci parçalayalım. 8 onluğ, 3 təklik. Üzerine gelerek 3 təklik. Bir de 0 onluğu da daha yazmıram da, yəqin ucu bildiniz. 8 onluğumuz eder. 8 onluğun üzerine 0 onluğ gelerek eder 8 onluğ. 3 təklik burada, 3 təklik burada, o da eder 6 təklik. 8 onluğ eder 80, 6 təklik deyilir 6. 8 onluğun üzerine 6 təklik gələndə eder 86. Yekun cavab. 38 üzerine 1. 38 üzerine gələrik 1. Neçə edir uşaqlar? 3 onluğ, 8 təklik. Üzerine gələrik 0 onluğ, 1 təklik. Yəni onluğumuz yoxdur. 3 onluğun üzerine 0 onluğ gələndə eder 3 onluğ. 8 təkliyin üzerinde 1 təklik gələndə edir 9 təklik. Yekun cavabını alınır. Yekun cavabı alınır ki 3 onluq 30, 9 təklik de 9. Doğrudur mu uşaqlar? Cevab edir 39. 50 üzerine 5 gələrik. 50 üzerine 5. 50'ni parçalayaq. 5 onluq 5 onluq 0 təklik. Doğrudur mu? Üzerine gəlirik. Neçəni uşaqlar? 5 təkliyi. 5 onluğun üzerine bunun onluğu yoxdur. 0 onluğu gələndə edər 5 onluğu elə. 0 təkliyi burada, 5 də təkliyi burada. 0'ın üzerinde 5 gələndə edər 5. 5 təkliyi de burada. 0 onluğu edər 50. Yəni 5'i ona vurursan edər 50. Üzerine gəlirik 5'i. Bu da edir 55. Bu şekilde. 85 üzerine gelerek 3. Bərabərdir. 8 onluğ. 3 təklik. 5 təklikdir. 5 təklik. 5 təklik. Üzerine gelerek 3 təkliyi. 8 onluğumuz edir 80. Doğrudur mu? 3 təklik burada. 5 təklik burada. 3 təklik de burada. O da olar 8 təklik. Bu da yekun olarak olar 88. 64'ün üzerine 4 gelək. 6 onluq. 4 təklik. Üzerine gəlirik 4 təkliyi. Onluğumuz yoxdur. 6 onluğumuz edir 60. Üzerine gəlirik. 4 təklik burada, 4 təklik de burada. Bu da edir 8. Cevab da yekun olarak olar 68. Aydındır mı uşaqlar? Bu şekilde hesablanır. Sonra baxaq 6-cı tapşırığa. Deyir, cəmi şifahi tapın. Bir neçə cevabın doğruluğunu alt-alta toplamaqla yoxlayın. Şifahi tapaq uşaqlar. 91-cindən 4 gələndə edər 95. Təkliyi ilə təkliyi, onluqla onluğu tapanda taparıq ki 95 edir. 47 üzerinde 1 gələndə edir 48. 80 üzerinde 9 gələr. Gələn bunu alt-alta eləyək. 80 üzerinde 9. 0-ın üstündən 9 gələndə edər 9. 8-in üzerinde 0, yəni 9'un onluğu yoxdur. 8'in üzerine 0 gələndə edir 8, edir 89. 52'in üzerine 2 gələk. Alt-alta yeni hesablayaq. 2'in üzerine 2 gələndə edir 4. 5'in üzerine 0 gələndə də 5, edir 54. 42'in üzerine 5 gələk. 2'in üzerine 5, 7. Burada da 4'ümüz düşdü aşağı, oldu 47. 23'in üzerine 6 gələndə, əlavə edəndə olar 29. 57'nin üzerine 2 gələndə də edər 59. Aydındır mı uşaqlar? Bu şekilde edirik. Sonra baxaq neçənci tapşırığımıza. Gəlin buranı silək. Yoxsa silməyək uşaqlar. Silməyək. Elə belə də edə bilərik. Yer çatar. 7-ci tapşırıqda bizə yazır ki, Samir masada 21 rəngli və 5 sayda karandaş saydı. Masada cəmi neçə karandaş var? Baxın, 21 rəngli var. 21 rəngli. 5 sadə. Sadə var. Cəmini soruşur. Cəmi bərabərdir suala. Bu necə taparıq uşaqlar? 21 üzərinə gələrik 5-i. Bu da edər 26. Deməli,
Cəmi 26 karandaş var imiş. Aydındır mı uşaqlar? Bu şəkildə. 8-ə baxırıq. Bir kisədə 24 kilogram. Baxın, bu birinci kisədə. Bunun şərtini belə yazırıq. Gəlin 8-i buradan yazaq. Bir kisədə 24 kilogram. Bir kisədə, məsələn, bir kisədə nə qədər 24 kilogram? O birində isə bundan 4 kilogram çox. O birində bundan 4 kilogram çox. Bundan 4 kilogram çox deyəndə uşaqlar bilirsiniz nə deyir? Bundan, yəni 24-dən 4 kilogram çox. 4 kilogram çox deyəndə uşaqlar əlavə edərik. Yəni hər nədirsə 24-dür də, düzdürmü? 24-ün üzərinə 4 əlavə edərik. Yəni o birində isə bundan 4 kilogram çox kartof var. Yəni 24-ün üzərinə gələrik 4-ünü. İkinci kisədə neçə kartoşka var? Neçə kilogram kartof var? İkinci kisə sual. Doğrudur mu uşaqlar? Yazarıq. İkinci kisə sual. Necə olar uşaqlar? İkinci kisə də bərabərdir. 24-ün üzərinə gələrik 4-ü, o deyir də 28. Bu neçənci kisə olar elə? İkinci kisə. Deməli, burada uşaqlar 24 kilogramdır. Burada isə ondan 4 dəfə çox deyirsə 28 kilogramdır. Aydındır mı? Bu şəkildə. 9-cu tapşırığa baxaq. Siçan pendirə 2 yolla çata bilər. Hansı yol daha qısadır? Göy yoxsa qırmızı? Bu siçandır uşaqlar. Göy yolundan getsə, göy yolda baxın 5 göyün belə deyək, göy xəttlə işarə olunmuş santimetrlər nə qədərdir? Göy xəttlə işarə olunmuş santimetrlər 5 burdadır. Bir də mavi xətlərin, buradakı göy xətlərin uzunluğu nə qədərdir? 21 də burdadır. Deməli, yazarıq bura. Göy bərabərdir. 5 burdadır, 21 də burdadır. 21 üzərinə gələrik 5-i bərabərdir 26 santimetr. Göy xəttin yolu 26 santimetrdir. İndi gəlin qırmızı xəttin yolunu hesablayaq. Qırmızı bərabərdir. Qırmızı xətt nə qədərdir? 24 burdadır uşaqlar. Burada da balaca bir 3-ümüz var, onu da unutmuruq. 24 üzərinə gələrik 3-ü, o da edər 27. İndi bizə deyir uşaqlar, siçan göy yolundan getsin, pendirə çatsın, yoxsa qırmızı yolundan. Göy yolumuzun uzunluğu 26 santimetrdir. Qırmızı yolumuzun uzunluğu 27 santimetrdir. Sizcə 26-da daha tez çatar, 27-də əlbəttə ki, qısa olanda, yəni 26-da. Cavab, yazarıq cavab. Göy xətlə daha tez çatar. Göy yolla, belə deyək, daha tez çatar. Aydındır mı uşaqlar? Niyə tez çatar? Çünki onun yolu 26 santimetrdir. Qırmızı xəttdən yola nisbətən 1 santimetr azdır. Bu qədər uşaqlar. İzlədiyiniz üçün təşəkkür edirəm. İnşallah gələn video izahlarımızda görüşərik.